اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد. اللهم صل على محمد وآل محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الدهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي السلام عليكم ورحمة الله Allah'ın lütfi inayetiyle yine bahsimiz hikmetti. Bugün bir neçə mətləb inşallah kismet olsa ərz olunacaq. Deməli, haqqı yetişmək üçün mütləq elm və ağıl vəhdəti lazımdır. Bu bir qanundur. İstəsək ki, haqqı yetişək, mütləq bizə elm və ağıl vəhdəti lazımdır. Yəni, bunlar yerə ikisi olsun. Ağıl təklikdə haqqı yetişə bilməz. Mütləq yanında elm gərək olsun. Hikmət bu cümlənin harasındadır. Hikmət bu cümlənin harasındadır. Dedik ki, elm və ağıl vəhdətindən insan ağla tərəf hərəkət eləyir və üzr istəyirəm, haqqa tərəf hərəkət eləyir və haqqı nə inir? Tapır. Düz vəhdətin ortasında. Bəli. İndi burada bunu deməkdir, məqsəd budur ki, hikmət bir hüccətdir ki, haqqdan nəticə alır. Haqqdan nəticə. Yəni, elm və ağıl vəhdəti insanı aparır haqqa tərəf. Haqq olduğu kimi bəyan olunursa, ona hikmət deyirlər. Hikmət onun orasındadır. Əgər elm və ağıl vəhdətindən biz haqqa çatıb, haqqı olduğu kimi nümayiş elətdiririksə, buna hikmət deyilir. Bu, Əllamə Təbatəbainin hikmətə verdiyi tərifdir. Ki, indiyə qədər bir neçə dənə təriflər biz hikmətə demişik. Və ən gözəl tərif də nədir? Elə budur. Bunun üstündə inşallah biz elə axıra qədər dayanacağıq. Deməli, ustad, mərhum Əllamə Təbatəbai, ki yeri var, bəzi ustadlar var, deməzlər, onun bəzi ustadlar var, deyirlər ki, ruhi ləhul fida, canın fədası olsun. Yəni, bu, yəni elə ustadlardandır, Əllamə Təbatəbai. Deməli, buyurur ki, elm və ağıl vəhdətindən, elm və ağıl vəhdəti ilə haqqa yetişə bilərik. O haqq ki, tamamilə aşkar olundu, o aşkar olunmuş. Yəni, o, həmən o haqq ki, biz ondan nəticə almışıq, onu deyirlər hikmət. Hikmət onun orasındadır. Aydındır. Deməli, hikmət hər hansı bir yerdə, həqiqi mənada baş verməsi üçün elm və ağıl vəhdəti də nədir? Lazımdır. Hüseyin, burada müəyyən bir haqq götürülür də. Yəni, tamamilə haqqı, yəni biz əhatə edə bilməyəcək. Nisbi götürəcəyik, nə? Nisbi, yəni biz nisbi götürəcəyik. Amma, məsələn, Qur'an-ı Kerimin içi yox, özü bizə
nisbi yox, mütləq şəkildə Allahın kəlamı olduğu kimi diyorsa yox. Bunu bizə ki bu haqdır Quran və tamamilə Quranın haqq olmağından biz nəticə almışıq yoxsa yox. Bu nəticəni, yəni o haqdır və mən nəticə almışam, bu ikisinin ortasında ağıl və elm vəhdətindən istifadə etmişəm yoxsa yox. Bu da nisbi deyil ki. Müəyyən bir şeydir. Hə? Müəyyən bir şeydir. Hə, qeyri-müəyyən, yox, qeyri-müəyyən ki olmayacaq. Məsələn, deyək ki, məsələn, haqq deyəndə biz məsələn, rəddi bir haqq bilir və tamamilə o mənada yox, müəyyən. Hər hansı bir şey, hər hansı bir şey ki, o haqqdır və o haqqı, haqqın belə deyək, içindən çıxartmaq lazımdır ki, hikmət bəyan olunsun. O haqqa çatmaq üçün bizə elm və ağıl vəhdəti lazımdır. Elm və ağılla o haqqa tərəf hərəkət elədik, çatdıq o haqqa və tamamilə aşkar elədik onu. Ki, öz çərçivəmizdə. Tamamilə ki, aşkar elədik, o aşkar olunmuş haqqa, elm və ağıl vəhdəti ilə. O aşkar olunmuş haqqa hikmət deyilir. Hikmətdən müəyyənləşdirilir. Yox. Müəyyənləşirsə, ona hikmət deyirlər. Müəyyənləşəndən sonra onun adına hikmət deyirlər. Deməli, müəyyənləşən haqqa, hər tərəfli, müəyyənləşən haqqa hikmət deyilir. Neyin vasitəsi ilə? Elm və ağıl vəhdətinin vasitəsi ilə. Biz aydın oldu da. Deməli, orada heç bir şək qalmamalıdır. Heç bir gizlinlik qalmamalıdır və heç bir qorxu qalmamalıdır. Yəni, şək olmamalıdır. Yəni, Qur'an-ı Kerimdən, məsələn deyirəm. Qur'ana nisbət, hər hansı bir şək varmızdırsa, qorxu şəkki varmızdırsa, hər hansı zərrə qədər də gizlilik varsa, onu o haqqın tamamilə hikməti bizə aşkar olmayıb. Çünki şək var orada. Şək olan yerdə hikmət yoxdur. Hikmət oradadır ki, orada şək olmasın. Hikmətin bir başı. Niyə görə biz burada hikmət bəhsini ümumiyyətlə salmışıq? Məqsəd nədir? Məsələn, indi deyəcəyəm, İmam Səccad əleyhissalamdan burada İmam Səccad ağanın Səhifə-i Səccadiyyəsində dualar var. O dualardan iki dənə dua. Səhv etməsin, bəli, bir. İki dənə dua götürmüşəm burada. Üç dənə. İmam Səccad əleyhissalam orada bir yerdə elə hikmət kimi buyurur, bir yerdə hikməti mərifət kimi buyurur. Deməli, biz əvvəldə ağılı bəhs eləmişik, ağıldan elmə keçmişik, elmdən tez qəflətən keçmişik hikmətə ki, atlayaq hara mərifətə. Ona görə bu bəhslər hamısı silsilə var, gəlir ki, atlanaq mərifətin üstünə. Məsələn, İmam Səccad əleyhissalam bir yerdə hikmətə hikmət deyir, bir yerdə hikmətə mərifət deyir. Məsələn, onu deyim. Deməli, İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyyəsində 13-cü dua. 13-cü duada belə bir cümləsi var. Buyurur: "Və ya mən la tubaddil hikmətəhu əl-vəsail." Duadır. Buyurur: "Və ya mən və ey o kəs ki, ey o varlıq ki, Allah deyir. Ey o varlıq ki, la tubaddil hikmətəhu əl-vəsail." Əl-vəsail yəni hər hansı bir vəsilə, hər hansı bir səbəblər. Ey o varlıq ki, sənin qoyduğun hikməti heç bir vəsilə dəyişə bilməz. Allah hər hansı bir hikməti qərar veribsə, onu əbədən heç kəs dəyişə bilməz. Ey o varlıq ki, hikmətini heç bir vəsilə belə dəyişə bilməz. Lə tübəddil hikmətəhu əl-vəsail. Və heç bir səbəb dəyişə bilmir. Heç bir səbəb. Birbaşa ona bağlıdır. Buradan belə çıxır ki, İmam Sadiq əleyhissalamdan soruşdular, əlbəttə o qəza və qədərin içindədir, mən istəmirəm ora girək, eybi yox, bir cümləni işlədək. İmam Sadiq əleyhissalama dedilər ki, ağacan, ölüm hətmidir, ölüm hətmidir, yazılıbsa dəyişməyəcək. Buyurur, biz deyirsiniz, sədəqə verin, ömrünüz uzansın, siləyi rəhməliyin, ömrünüz uzansın, bəs o nədir? İmam Sadiq əleyhissalam buyurur ki, o özü də orada qeyd olub.
Sədəqə vermək. Hə, sədəqə vermək. Yəni çatacaq bura. Ölə bilər. Sədəqə verəcək, ölməyəcək, atlayacaq. Onu keçirdəcək. O da orada yazılıb. Yazılıb o mənada ki, Allahın elmi əzəlisinin içindədir. Yəni insan oradan keçəcək. Ümumiyyətlə bunu bilməyimiz yaxşıdır. Bu da mötərizə arasında bütün insanlar üçün, bütün insanlar üçün elə bir insan yoxdur ki, olmasın. 7 yaşına qədər 7 yaşına qədər 99% ölüm yazılıb onun üçün. Ölməsə keçəcək təbii ölümünə qədər gedəcək. Keçsə oranı təbii ölümə qədər keçəcək. Keçməsə 7 yaşına qədər öləcək. Bütün insanlarda bu demirəm şərt kimi. Amma belə bir qanun kimi nədir? Qoyulub uşaq ikən deyir ki, uşaqlıqda onun üçün ölüm baş verəcək. O ölümdən keçsə getdi təbii ölümünə. Aksiyon kimi belə bir şey. İndi 33-cü duada İmam Səccad əleyhissalam hikmət sözünü əvəz eləyir mərifətlə. Niyə görə deyirəm bunu? Əlbəttə mərifət başqa şeydir, hikmət başqa şey. Amma İmam Səccad əleyhissalam bunları paralel gətirir. Bəzən mərifətə hikmət, bəzən hikmətə mərifət buyurursa, mənası budur ki, bunlar bir-birlərini tamamlayırlar. Bunlar bir-birlərinə lazımdırlar. İndi görüm çatdırsam əyi, keçən dəfə qalıb o İsra surəsindən o bir neçə dənə ayələr ki, vaydı artıcılı 22-39 ayələr. Orada Xudavənd-i Mutaan təqribən 20-yə yaxın əxlaqi, fikri, hüquqi, iqtisadi və s. kimi ayələr götürür və onu hikməti əməli yadlandırır. Ki, hər kəs onlara əməl etsə, hikmətin sonluğu, o kamil insan artıq sayılır. Ama burada indi məsəl üçün deyirik, məsəl üçün həqiqəti bildik, bu elə mərifətdir də, mərifətdən sonra hikməti tanıyırıq. Bunun özündə də mərifəti tanıyandan sonra hikməti... Mərifət baş verdiyi, hikməti bəyan olacaq. Hikməti bəyan olacaq. Buyurur İmam Səccad əleyhissalam 33-cü duada وَلَا تَصُمْنَا عَجْزَ الْمَعْرِفَتِ عَمَّا تَخَيَّرْتَ فَنَغِمْتَ قُدْرَكِ Qudrak. İmam Səccad əleyhissalam buyurur ki, ilahi, o mərifət ki, məni aciz qoyar, o mərifət ki, sən mənim üçün ixtiyar edərsən, seçərsən, məni aciz qoyar, qudrətindən gələ bilmərəm, onu mənə tərəf göndərmə. Burada mərifət, hikmətdir. Yəni, bəzi şeylər var ki, açılsa səbəbi insan ölər. Bildin? Dözməz, altından çıxa bilməz. O, tələsi gərzəliyim, Əmir Əl-Möminin bir neçə nəfər sahabə ilə gedirlər. Yoxlayır da Əmir Əl-Möminin onların qüdrətlərini. Ta gəlir, axırıncı sahabə də oradan keçə bilmir. Yəni, axırda tək qalır və oradan da keçə bilmir. Bəli, Musa Əl-Nəbiyyə Vələyhi Vələyhissalam ki, bax dağa, əgər dözsün, onu da görərsən məni, baxdı, onu da ürəyinə deyil. Bəzi hikmətlər var ki, açılar, mərifətinə gəlib çıxarsan, amma dözməzsən, qüdrətin çatmaz. İmam Səccad Əl-Nəbiyyə birbaşa oraya işarə edir. وَلَا تَصُمْنَا عَجْزَ الْمَعْرِفَةِ عَجْزَ الْمَعْرِفَةِ yəni mərifətin acizliyini. Tuşlama mənə. Tuşlama mənə. Yəni göndərmə mənə tərəf. O mərifətin acizliyin ki, عَمَّا تَخَيَّرْتَ sən ixtiyar eləmsən mənim üçün, sən seçmisən mənim üçün. فَنَغِمْ تَقَدْرَكْ yəni qudrətindən çıxa bilmərəm. Bildin? Dözə bilmərəm ona. Ağır olar mənim üçün. Bəzən belə olur. Məsələn, 200 insanlar var da. Məsələn, o bir alim getdi məscidə. Xanım qalxdı ayağa sübh namazına, gördü uşaq ölüb. Uşaq ölüb, alim də qayıtdı məsciddən evə. Qaydanda uşağı gizlədib. Xanım otuzdurur
kişi ne deyir ki, bəs bir vaxt var idi biz birbirimizi yanımızda dövdük, sonra Allah bizi bir yerə götürdü. Deyir, hə, bir vaxt var idi, övladımız yox idi, Allah bizə övlad verdi, deyir, bunlar hamısı Allahın lütfidir. Ruzumuz yox idi, biz Allah bizə ruz verdi, bunlar hamısı xatırladır. Hə, sonra ki, Allah bizə bir dənə övlad verdi. Hə, şükür Allaha. Sonra o övlad böyüdü, gəldi bu yaşına çatdı, ya, şükür Allaha. Bəs deyir, indi Allah bizdən aldı, deyir, əlhəmdülillah. Çox ağırdır. İnsan indi bunun hikmətini bilə, bildiğin çətindir. Həndi dayan Allah. Apardılar, dəfn elədilər, gəldilər. Həmən gecə Allah elə bir iş gördü ki, bətinə uşaq düşdü, həmən gecə. Böyük bir alimlərdən oldu həmən o bətinə düşən uşaq. Onun adı var, mənim zihnimdə yoxdur adı. İndi qəflətən yadıma düşdü o hekayə ərz elədim. Həqiqətən də onun hikmətin indi açıqlansa çox çətindir. Necə ki, məsələn, Musa Peyğəmbər Xızır dözmədi. Nəyə dözmədi? Xızırın hikməti. Sən o tərəfə deyirdin, mən o dağı deyirdim. Burada üç tərə məsələ, adi məsələn, gəminin deşilməyinə Musa Peyğəmbər dözə bilmədi. Ya uşağın öldürülməsinə, məsələn, uşağın öldürülməsi ağırdı bunların ikisindən də. Ona dözmədi. Yüngüldən ağıra gedirdi də. Birinci, gəminin deşilməyi idi. Ən yüngülü idi. Biraz ağırı o uşağın öldürülməsi. Biraz da o tərəfə o tikilinin. Bunların üçünün də əlbəttə rey var. Hikməti var. Bildin? Bəzən insan o deyirlər ki, şir qalxsa da şirdir, otursa da şirdir. Bildin? Rasulullah buyurur ki, İmam Həsənlə İmam Hüseynə baxıb buyurur ki, bunlar hər ikisi imamdır, otursalardı, qalxsalardı. Qaidan av qaimən. İnnəl Həsənə vəl Hüseyn. Həqiqətən də Həsənlə Hüseyn imaman. Hər ikisi imamdır. Qaidan av qaimən. Otursa ya qalxsa. Fərq etməz. Bildin? Kərbəla da olsa imamdır. Sülh da olsa imamdır. Hər iki halda imamdır. Yəni, bunların imamətinə xilal gəlməz birdən otursa. İmamətinə xilal gəlməz birdən qalxsa. Aydın deyil. Otursa da imamdır, qalxsa da imamdır. Bəzən biz belə işlər görürük ki, o işlər zalimin əliyinə bizim özümüzə qayıdır. Amma onun xəbərimiz nədir? Yoxdur. Bəzi yerlər var ki, orada bizdən sükut istənilir etməliyik. Bəzən bizdən susmamaq istənilir nədir? Amma yerlərini bəzən neyindiriksə, hikmətin nədir? Bilmir. Doğrudan da bəzi mərifətlər var ki, onun kunhuna gelib çıxanda, aşkar olanda insan üçün çox çətindir onun altından çıxa. Bilmir, İmam Səccad əleyhissalam o duanı eləyir Allaha. Ki, və la təsumna əczəl mərifəti ammə təxayyərtə fənağimtə qadrak. 47-ci duada İmam Səccad əleyhissalam yenə qayıdır hara? Hikmətə, amma hikməti hökum mənasında nə edir? Çıxartır. Ümumiyyətlə, bu hikmət, ha-yı həsən deyirlər də, boğaz hası, qaf mimdən imarətdir, kökü. Yəni, hökum. Hökum sözüdür, hikmət sözünün kökü hökmüdür. Məsələn, deyir ki, mən deyir, bu yıxılara, deyir, möhkəm qoymuşam. Deyir, filan şeyi söykəmsən divara, deyir, yıxılar adı, yox, möhkəm qoymuşam. Möhkəm qoym, hikmət, möhkəm, odur, bildin necə? Həmən kökdür. Deməli, hər hansı bir şeyin dəqiq axıra qədər gedib, əsliyyətin aşkar eləmsənsə və onu möhkəm saxlamışsansa, bu nə hikmət deyilir, bildin? Həmən o möhkəm, kökü möhkəmləndi, aydın deyil. Bu mənada. Bu İmam Səccad əleyhissalam Subhanəkə. İlahi sən paksan. Qovluka hukmun. Sənin sözün hökmüdür. Yəni sənin sözün hikmətdir. Və qaza uka hətmun. O ki, qəza eləmsən, hər hansı bir şey üçün nəticə qoymusan, hətmidir. Və iradətuka azmun. Və sənin iradın azmidir. Yəni sənin iradın dəyişməz, sözün dəyişməz və qəzan da dəyişməz. Yəni sən hər nə qoymusan, odur. Birinci hissəsi buyurur ki, sən paksan və qovluka hokmun. Sənin qovlun, sənin sözün nədir? Hökmüdür. Hökmüdür, yəni nəticəsi hikmətdir. Nəticəsi.
Yəni səbəb ortalığa çıxsa görəcəksən. Görsən ki, bəzən elə 70 yaşında bir dənə kişi 20 yaşında bir nəfərə nə edir? Nəsihət eləyir. Deyir ki, Lapala deyir ki, oğludur məsələn. Deyir, oğlum bunu bu cür eləmə, oğlum bu cür eləmə. Məsələn, Loğman-ı Həkim surəsindən getirdiyi Loğman-ı Həkimdən. Loğman-ı Həkimin nəsihətləri var idi ya. İkindi deyəcəm onu. Qaydıcam o bəhsi eb yox. وَاِذْ قَالَ لُقْمَانُ لِيِبْنِهِ وَهُوَ يَعِزُهُ O vaxt ki, Loğman-ı Həkim oğluna dedi ki, bir halda ki, müizə elirdi onu oğluna dedi, ya bu nəyə? Ey mənim oğlum, bu nəyə? Balaca oğla deyərlər, onda balaca dördü Loğman-ı Həkimin oğlu, böyük idi. Amma ya bu nəyə? İnsan ki, böyük olsa da oğlu, 30 yaşında olsa da, çox sevdiğindən, bildin, balaca oğlum deyər ona, ya bu nəyə? Ya bəniyə şeydi, böyük oğlandı, qolam deyərlər, məsələn, cavan, bığ yeri deyir, tezə tərliyir. Bir az da balaca, bu nəyə deyərlər, ey mənim balaca oğlum. Uşaq kimi baxır. Uşaq kimi. Aynı kimi yaşlı olsaydı uşaqdır. Uşaqdır. Lə tuşrik billah. Müşrik olma Allaha. İnnə şirkə lə zulmun azim. Şirk zülmü azimdir. Deyir ki, qaydıcam ora. Deməli, İmam Səccad əleyhissalam buyurur ki, Ey o Allah ki, sən paksan qovluqa hokmun. Sözün nədir? Hökmüdür. Yəni, sənin bütün sözlərin neyi var? Hikməti var. Hə, onu deyirdim. Nədir? Oğluna deyir ki, məsələn, 70 yaşında kişi, 30 yaşında oğluna deyir ki, oğlum, bunu belə eləmə. Deyir ki, oğlu hələ başa düşmür. Cavandı. Hələ başa düşmür ki, bunu belə. İndi, deyir, axı, mən sənə necə açıqlama verim ki, bunu bu cür eləmə? Açıqlama versəm, sənə üçün çox ağırdır o. Bildin necə? Hətta bizim insanlar arasında da belə şeylər var. Ki, əsli o mütləq şəkildə Allahdan gələn hikmətdir ki, açılsa o səbəbə biz dözmərik ona. Amma bəzən elə ata da oğluna aça bilmədiyi şeylər var. Ata öz oğluna aça bilmir. Deyir, bunu bu cür eləmə bunu. Amma valideynlər özləri də balalarına nisbət bir neçə cürdür. Özləri də o seçim eləyirlər. Məsələn, Görsən ki, bir evdə balaca uşaqlar var, o divarda olan elektrik açıq qoymazsan ki, əli dəyər, sonra o razatka, bilməm nə deyirlər razatkaya, o razatkaları bağlı qoyar ki, məsələn, indikilər bağlıq da, qabaq bir dənə mismarı bir tərəfə salsaydın, vırardı, indi bir dənə yögür, ikisi bir yerdə salasan ki, o açılsın, o da ki, uşağın ağlına gəlməz ikisin bir yerdə, deməli, ehtiyatlı davransan oradan. Hə, indi lap deyə gələ köhnə zamanı idi, mismar qoymazsan əlin altına, dəmir ki, salsın orada, tok vursun onu. Orada çox ehtiyatlısan. Amma həyətdə nədir? Pilləkanda bundan bir az aşağı ehtiyatlısan. Amma düz həyətdə palçığa düşər düşməz çox ehtiyatlı döyürsən, qoy düşsün. Qoy, başa düşsün ki, palçığa düşmək nədir? Bildin? Biz özümüz də hətta öz balalarımıza o şeydə ki, nəticəsi çox ağır olacaq, qoymarıq ora. Açıqlama da verə bilmirik, amma qoymuruq da. Birdən açıqlama versək, uşaq ona dözməz. Aydın deyil? Amma bəzi şeylər var ki, bırax onu qoy gəlsin, başı deysin, əlhəd daşı deyirlər də. Əlhəd daşına başı deysin, qayıtsın. Yəni, Özün başına gələn başmaqçı olar. Amma burada yox. Bəs bəzi şeylər var ki, nəticəsi ölümləndir. Gələk sən qoymayasan. O ibrət alsın o insanlardan ki, nədir? Başına gəlib. Musa Peyğəmbərin də nədir? İlk dəfə gəldi başına. Harada görüb ki, çıxsın bir dənə balaca uşaq qabağını vurub öldürsün. Harada görüb ki, birinci dəfədir. Hə, indi açıqlama, yox, hələ davam edirik. Oturmuşuq dincəlməyə, bir tükə su verin, şey, vermirik siz, kimsiz biz sizə su verək. Bir tükə çörə görürük acından, vermirik sizə. Vermədilər. Xızır Peyğəmbər dedir ki, Musa Peyğəmbər daha indi vermirlər, verməsinə, gəl bu divarı tikək. Deyir, onlar bizə su vermədi, çörək vermədi, qolladılar bizə, sən deyirsən ki, bu divarı tikək. Deyir, yox, sən dözmədin. Yaxşı, dözmədim, heç olmasa bunun hikmətini aç, mən bilim. Hikmətini açandan sonra Musa Peyğəmbər Parmağın qoydu ağzına, ey kaş mən səbr eləyəydim. Səbr eləsəydi, ondan sonra nələr asılacaqdı. Biz bəzən dözə bilmirik. O loğmandan dedimi, o zirək məsələsi.
dözdü. Bir neçə saat gözlədi ki, dəmirçi özü desin. Həqiqətən də oradan üzə çıxır da insanın. Deməli, səbr özü insanı hara aparır? Hikmətə aparır. Səbr özü də bir səbəbdir ki, insan hikməti əldə eləsin. Həm də insanın izzətinin əldən getməsinə səbəb ola bilər də. Bəli. Səbir etməsin. Deməli, Qur'an-ı Kerimdə dedi ki, İsra suresinin 22. və 39. ayələri Xudavəndi Mutaal təqribən 20-yə yaxın mətləb bizə buyurur, yenə deyirəm. Hamısı hikməti, əməlidir, əvvəli ilə axırı hikməti nəzəridir. Xudavəndi Mutaal bu sadalanılan şeylərin hamısını hikmət adlandırır. Axırıncı ayə deyirəm, 39-cu ayə. İndi sayaram bir-bir onları, bəzilərini deyəcəyim. Amma axırda buyurur 39-da, İsra 39-da buyurur zalikə. Yəni bu sadaladığım şeylər mimma. O şeylərdəndir ki, avha iləyikə Rabbukə. Sənin Rəbbin sənə vəhy eləyib. Yəni, sənin Rəbbin sənə vəhy elədiyi şeylər var, ha? Sadaladığımız şeylər. Bunlar ibarətdir minəl hikməti. İbarətdir hikmətdən. Bunlar hamısı hikmətdir. Hamısı hikmətdir. İndi, sadəcə olaraq, Allah burada, hikmət deyəndən sonra buyur, vələ təcəl məəllah ilahən axər. Başqa Allahı Allahla bərabər qoymaya. Əlbəttə, başqa Allahı yox. Başqa məbudi Allahla paralel nədir? Qoymaya. Bunu harada deyir? 39-da. Yəni, əvvəlcə deyir, sadaladığım şeylər hamısı hikmətdir. Dedi. Hikmətdən sonra birbaşa nə deyir? Allahla paralel məbud qoyma. Bu cümlə dedi. İndi 22-yə bax. Birinci nəzər yanılır, sonra baş. İndi 23-ə bax, 23. Lə təcəl məəllahi ilahən axər. 23-ün əvvəlində də deyir. Lə təcəl məəllahi ilahən axər. Digər məbud Allahla paralel qoyma. 23. 39-da deyir. Və lə təcəl məəllahi ilahən axər. Allahla paralel digər məbud qoyma. Əvvəldə də deyir tohid. Axırda da deyir tohid. İki tohidin ortasında 20-yə yaxın məsələ öyrədir bizə. Deməli, hikmətin əvvəli də tohiddir. Sonu da tohiddir. Aydın deyil. Tohid hikmətin nəzəridir. Ki, dedik, bizim qüdrətimizdə deyil. Allaha aiddir. Demədik də, ümumiyyətlə, nəzəri bizə aidiyyatı yoxdur. Əqli nəzəri təkvindir. Elmi nəzəri təkvindir. Hikməti nəzəri, təkvin, bunlar hamısı təkvindir. Əməlilər bizə aiddir, nəzərlər təkvindir, dəyişilməz. Aydın deyil, əbədən dəyişmir. İndi Allah 39-da, axırda, 20-də məsələni təqribən sayandan sonra buyurur ki, Allahla paralel məbud götürmə. Bunu əvvəldə də eyni ayəni, Lə təcəl məəllahi ilahən axər. Allahla paralel məbud qərar vermə. Əvvəldə deyir tohid, tohiddir də. Axırda da nə deyir? Tohid. İki tohidin arasında hikməti əməlinə neynir? Sadalayır. Biz hardan bilirik bunlar hikmətdir? Özüdür də. Zəlikə mimma avha iləykə rabbukə minəl hikməti. Bunlar hikmətdən ibarət. Allahın sənə nazil elədiyidir. Hikmətdən ibarət. Yəni, bunlar hamısı nədir? Hikmətdir. Nədir hikmət? Və qaza rabbukə əllə təbudu illə iyyah. Allah belə qərar verdi ki, ondan başqasına ibadət etməyəsən. Hikmət. İbadət. İbadət əməlidir də. Deməli, hikməti əməlidir. Və bilvalideyni ihsana. Valideyni və ihsan elə, hikməti əməli. Bu 20 dənə mətləb var, ha? Hikmət əməli. Hər kəs bu 20 dənə əməli, hikmət əməli ilə eləsə,
ki əvvəli tohid mənası budur ki, Allah üçün elə, Allah üçün elə və sonda da nədir? Tohiddir. Yəni, əvvəlin Allahdan başlasın, axırı nəticə alacaqsan, tohidlə qutaracaqsan. Sadəcə olaraq, əvvəli ilə axırından fərqi budur ki, Allahla başlasın, Allahla qutarsın, mənası budur ki, ortasını gərək eləyəsən. Hər kəs bu 20 mətləbi keçsə, təqribən kamil insandır. Atana ehsan elə, yəni sən bu nəticəni burada biləcəksən də, hikmətini burada biləcəksən. Bəli, yəni... Sən bunu etsin, yəni hikmət əməlidir. Hikmət əməlidir. Ehsan yani, etməyinin biz hikmətini bilmir. Bu əməli hikmətdir. Valideyni ki, ehsan elədi, nə olacaq? Tohid. Bildin? Yəni, sən ucu bəlli olacaq, burada nəticəni görəcək. Hikməti nədir? Hikməti, yəni hikməti orada. Hikməti əməlisi budur ki, valideyni və ehsan elə. Ehsan hikməti nəzəri. Hə, hikmətini bilmirsən. Yox, əməli eləyirsən. Eləyirsən, amma hikmətini bilmirsən. Nəzərisi, nəticəsi nə olacaq? Nəticəsi olacaq, sənə bəlli olacaq. Tohid. Bəli. Yəni tohid valideyndən keçir. Bildin? Birinci budur, tohid ibadətdən keçir. İkinci tohid valideyndən keçir. Bildin? Ona görə deyir, və bil valideyni ehsana. Mən səndən tələb eləyirəm ki, valideyni ehsan elə. Yəni söz ehsanı elə, baxış ehsanı elə. Bildin? Bunun hikməti budur ki, Rəbbinin nəzərini qazanasın. Bəli, tohidə çatdıracağam səni. Sən tohidə çatmaq üçün... Mənim nəzərimi istəyirsən. Bəli, valideyni və söz ehsanı elə. Bildin? Mənim başqa məbud qoşmaq. Hə, ata dedi, can. Bu can ki dedin anaya, ataya, bu ataneyi nədir? Ehsandır. Bildin? Söz ehsanıdır. Baxış ehsanı. Bildin? Təbəssümlə baxasan özünə, baxış ehsanıdır bu. Bunun hikməti budur ki, Rəbbin də sənə bu cür nəzər eləyir. Bəli. Azı müqəddəs Ərdəbillik. Müqəddəs Ərdəbillikim, bəli. Ana deyir durğuz, ata da yatıb, qalıb ikisinin arasında beynəl ummi vəl əb. Yəni ata ana arasında qalıb. Onun əmrindən çıxa bilmir, o da narahat eləyə bilmir, gəlir ayağının altında inir, öpür. Ayağının altını öpəndə kişi durur, atası. Oğlum, nə inirsən? Yuxalmışam ikisinin arasında. Dedim, belə bir hərəkət edeyim ki, nə sən narahat olasan, no. Bu ehsandır. Bu, müqəddəs Ərdəbilinin valideyni ehsanı. Allahın da sonra ona verəcəkləri var. Aydın deyil. Sonra başlayacaq bir-bir bəyan olmağa. Bir-bir bəyan olduqca o biləcək hardandır. Necə biz özümüz də bilirik də, hə? Məsəl üçün, sübh namazına dura bilmirəm. 3 gündür dura bilmirəm, məsələn. Mən niyə duram? Qurdalayıram özümü də. Mən niyə 3 gün daha bu sübh namazına dura bilmirəm? Qurdaladım, filan şey. Aydın deyil. Bu bunun səbəbidir. Allah mənə ehsan elədi o səbəbi. Ki, mən bilim sübh namazım niyə qəzaya gedir. Ehsan elədi mənə. Aydın deyil. Ola bilərmi ki, o bildiyim şey bəlkə də tam o da deyil, o da deyil. Bəlkə heç başqasıdır. Ola bilər. Ola bilər, şeytani olar. Rəhmani olmaz. Amma rəhmani də nədir? Mümkün də olsun. Bildin? Rəhmani olsa, ki, doğrudan da gedib o mətləbə əl atsan ki, həqiqətən də bu şey məni qoymadı. Məsələn, bir nəfərlə söhbət edir. Deyir mənə ki, məsələn, mən sübh namazına dura bilməm, deyirəm, atınla aramda problem var, get həllən. Belə baxdım, mən hardan bildim. Valideynlə sərinlik oldu, sübh namazında problem yaranır. Ara ki, sərin oldu, sübh namazında problem yaranır. Əlbəttə bu şey deyil, şərt dövür. Amillərdən biridir. Səbəblərdən biridir. İmma yabluğənnə indəkəl kibərə əhəduhuma. İndi qocalıblar. Qocalıblar, neyin? Atmayacaqsan ki, küçəyə. Bildin? Ki, o neyin edir? Hamısı nəsil bə nəsil getdilər bazardan, zəmbil aldılar, qoydular atalarını, apardılar. Bu da da adətdir də. Aparaq qoyaq meşəyə, zəmbilin içində. İndi qurt quş gələr, yiyər, qutarar gedər də. O da qurt quşun neyi? Yemi olsun. Bəli, gəldi, bu da getdi, qəşəyə bir də zəmbil zad düzətdirdi. Qoydu atasının içinə, götürdü kürəyinə, apardı qoydu meşəyə. Meşəyə qoyanda dedi, oğlum, bir xahiş eləyim səninlə. Dedi ki, bəli atı. Dedi, məni götür, qoy ağacın üstünə. Götürdü, qoydu ağacın üstünə. Dedi, zəmbili götür, apar. Dedi, atı, niyə?
Dir lazım olacaq. Dir neye lazım olacaq? Dir bir gün gələr. Oğlun səni qoymağa zəmbil axtarar. Axtarmaq. Əziyyət çəkməsin. Buradan beyninə düşdü. Əcəb. Necə yani? Götürdü atasın. Götürdü gəldi. Əmir var axı. Əmir budur ki, qocaları hamısını öldürün. Aparın atın meşeyə. Əmir var. Götürdü gəldi, qoydu evə. Bir dənə də setka düzətdi onun üçün tərpənən. Yeməkin içməkin verirdi. Tez qaçırdı. Heç kəs də bilmirdi ki, bu saxlayıb. Hə, indi bir dəfə gəldi evə qaçaraq atasının yanına çoxlu biraz yemək yığdı. Dedi, oğlum nə inirsən? Dedi ki, biz İskəndər əmr eləyib gedirik dirilik suyu götürməyə. Deyir, oğlum, getdiyinə ki, bu il getməyək, gələn il gedək. Səndən səbəbin soruşacaqlar. Deyərsən ki, bəs gözləyək, atlar doğsun. Atlar doğsun, dayça ilə bir yerdə gedərik. Soruşacaqlar ki, atların doğmağına dayça ilə bir yerdə getməyin mənası nədir? Dalıcan deyərsən ki, biz ki, qaranlıq bir tunelə girəcəyik, dirilik suyu götürməyə. Orada hər hansı bir hadisə baş versə, biz tunelin ağzında dayçaları bağlayacaq bayra, analarla girəcəyik içəri. Biz də atdan düşməyəcəyik. Əgər hər hansı bir təhlükə olsa, atlar bizi balalarına xatir çölə götürəcəklər. Biz də qurtulacaq. Bunu hamısını öyrədir oğluna. Oğlu gəlir. İskəndərə deyir ki, biz məsələ belədir. Bu bir ibrətamiz hekayədir. Ya. Bu olub olmayıb, bizə adiyyatı yoxdur. Amma ibrət var burada, ona görə ərz edirəm bunu. Bəli, bir hikməti aşkar olsun. Hə, gəlir, İskəndər deyir ki, biz hazırlaşın, gedirik. Deyir ki, biz cənab sərdar, nə bilim, padişah, nə bilim, sultan. Biz gəl, qalaq, gələn il gedərik, qoy atlar doğsun, dişilərlə gedirik. Niyə ay cavan? Biz belə-belə gör, ağına batdı. Ağına batdı, gözlədilər, gələn il filan, hələ heç kəs bilmir, getdilər. Hə, orada bir dənə də şey öyrətmişdi ki, deyir ki, orada ayaqlarınızın altında daşlar olacaq. Götürən də peşmandı, götürməyən də peşmandı, az götürən də peşmandı, çox götürən də peşmandı. Hə, bunu da deyir, gedirlər, gedirlər, qayıdırlar, qurtulurlar. Qurtulurlar, İskəndər birdən yadına düşür ki, cavan, götürün yerinə o bura. Bunlar sən hardan bilirsən? Dedi, bəs düzün deyim yoxsa yalan deyim. Dedi, necə yani? Düzün deyim, yalan deyim. Sən söz ver ki, mən düzün desəm, sən məni öldürməyəcəksən. Dedi, söz verəm. Dedi, bunlar hamısı mənə atam deyib. Nə atam? Öz ölməyib sən atam, deyir, xeyir, sən əmr eləmişdin. Mən aparmadım, saxladım. Atam mənə dedi ki, biz bunları geyib deyərsən, belə eləyərsiniz. Ondan sonra əmr elədi ki, hər kəs valideynindən zərrə qədər narahatçılıq yaratsa, boynu vurulsun. Ondan sonra əmr dəyişdi. Hikmət. Hə, hikməti, əmr dəyişdi. İndi o daşqaş nə idi, o da orada... Daşın hikməti. O da yaxşı şeydir, yaxşı bir mətləbdir. Deməli... orada ayağının altında daşlar olacaq. Götürən də peşmandı, götürməyən də peşmandı. Orada bilinmir. Bayıra çıxandan sonra gördülər ki, bunlar bahalı daşqaşlardı. Bahalı brilliantlardı, bildin. Götürməyən peşmandı ki, götürməyib. Götürən peşmandı ona görə ki, az götürüb. Çox götürən də peşmandı ki, o da az götürüb. Bildin, yenə az götürüb. O mənada. Belə bir hikmətamiz hekayədir və bu hekayənin içindən nələr çıxır bizə? Hikmətlər var ki, bunun hikməti, məsələn, orada axsaqqalın hikməti ki, onlarla nə eləmək lazımdır, məşvərət eləmək lazımdır. Bir... Atın balasını qapının ağzına qoymaq üzrə bir hikmət. Bəli, bir cavan var idi, 21 yaşı var, mən ona nəsihət eləyirdim. Deyirəm o ki, sən mənə başa düş də, mən sənə nəsihət eləyirəm. Mənim 45 yaşım var, sənə 21 yaşım var. Deyirəm ki, bax, sən iki nəfər 21 yaşında cavan oğlan, ikisi bir-birinin yanında
bir-birlərini məsləhət eləyə bilməzlər. Niyə? Çünki ikisinin dağılı 21-dir. Dedim, siz, sən gedirsən, deyirəm, öz həmyaşınla məsləhət məşvərət eləyirsən, hansı ki, 10 dağılı səninlə bərabərdir. Sən ged, iki qat öz yaşından yuxarı ilə məşvərət, məsləhət elə ki, bu yolu keçib. Deyirəm, indi sənə sadə bir misal deyirəm. Fevral ayıdır. Sən istəyirsən, bu həyətdə, həyətdə deyilmişsən, deyirəm, bu həyətdə sən istəyirsən, pomidor əkəsən. Sual verəm sənə, hansı ayı əkəcəksən? Deyə bilmirəm. Deyirəm ki, 21 yaşında, həm yaşında, get soruş. O da sənin kimi bilmir. 40 yaşından, 45 yaşından soruş Allah ki, mən bu pomidoru ştilin haçan yerə vurmalıyam. Onlar bilirlər. Bildin? Deyirəm ki, adi bir şeydir. Sən bu nədir? 21 yaşında olanların hamısının 1000 nəfər yoxsun, biri bilər. O da valideyni qulaq asıb bəlkə nədir? Bilib. Hamısının yaşı eynidir, başları da eynidir. Bunlar bir-birlərini məsləhət məşvərət eləyə bilməzlər. Mütləq şəkildə özünlə böyüklə eynəməlisən. Məsləhət və məşvərət eləməlisən. Bundan əlavə ki, hələ bu maddi materiyamızdır, fizikamızdır. Metafizika aləmində kimi ilə məsləhət eləyərlər? Allahla. Bildin, Allah mücərrəd bir varlıqdır və hər bir şeyin qəti hikməti onun yanındadır. Qəti hikməti, mütləq hikməti və o hikmətin açılması, bağlanması, hazırlanması hamısı Allahın nədir? Elmini içindədir. Bu şeylər ki var hikmətə əməliyyə, buna əməl elədikcə bu hikmətə əməliyyə insan kamilləşir. Onu deyirlər kamil insan. Niyə o insanlar deyilə kamil insan? Məsələn, Ötülə Bəhcət, Allah rəhmət eləsin, kamil insan idi. Mərhum İmam üçün dedi, mərhum İmam üçün belə bir cümləsi var. Deyir ki, mən kamil insan obrazını oxamışdım, bilirdim, amma mistaqın nümunəsini görməmişdim. Mərhum İmamı göstərdi ki, bunun vücudunda gördüm. Yəni, kamil insandı. İndi, deyirsən buna bu kamil insan deyil? Hər kəs deyib də, Bəhcət ağa deyib, qeyri-bəhcət ağa deyib. İşim yox. İndi baxım görüm, bunda nə var ki, bu kamil insandır? Baxım görüm, bu 20 dənə sifətin hamısı onda var. Bildin? Atası ilə rəftari, anası ilə rəftari, nə bilim, nə ilə rəftari, Allah ilə rəftari. Burada müəyyən şeylər var da, fərdin fərdlə rəftari, yəni mənim özümlə rəftarım, mənim səylə rəftarım, mənim Allahla. Yəni, fərdin fərdlə rəftari, fərdin məxluqla rəftari, məxluqun xaliqla rəftari. Üç dənə rəftardır da. Bu üç dənə rəftarı düzəldəndən sonra ən gəlizi də insanın özünün özü ilə rəftarıdır. Bildin? Ən gəlizi. Niyə? Çünki xəlvətidir axı. Xəlvətidir. Mən biləm də. Bildin? Sən bilmirsən. Mən namaz qılaram yanında. Bilərsən namaz qıldım, amma bilməsən mən oruç tutmuşam. Bildin? Mən yanında sədəqə verərəm. Bilərsən verdim, amma sən bilməsən mən xums verirəm. Bildin? Mən durdum, durmadım. Hə, məsələn. Dalıcan buyurur ki, av kilahuma fələ təqulləhuma uffin. Uffa icazə vermir. Yəni uff. İki hərfi icazə vermir. İki hərf demək olmaz. Yəni, uff demək olmaz. İki hərf. Sən də olmaz. Bildin necə? Artıq mərifətin azalır. O şeylər ki, sən kəşf eləyə bilərdin. Bildin? Hikmətlərini bəyan eləyə bilərdin. Artıq səndən nə deyə alırlar? Xırda-xırda alır. İstəyirsən çox alarsan, istəyirsən hissiyyatın səni anlatmasın, istəyirsən biləsən səxavətin içindən nələr keçir. Ged düş dizinə, ged düş ayağına. Bildin? Ehləmə. Gül üzünə. Ehsan elə. Şərif nədir? Bir cümlələr qoşur. Cümlələr qoşur. Və lə tənhərhuma çımxırmayın üstünə və qulləhuma qavlən kərimə can deyin. Qavlı kərim. Bunlar hamısı nədir? Hikmət əməlidir. Ki, insana kamil eləyir. İnsanı kamilləşdirir. O diqqət nədir? O, Allah rəhmət eləsin, Əhməd ibn-i Mühəmməd. Yəni, müqəddəs Ərdəbilinin adı Əhməddir də, Əhməd ibn-i Mühəmməd. O, alma məsələsi var, da məşhurdur da. Götürdü alma, çayda əl üzün yürüyü, alma. Götürdü, bitişdi, ah, mənimdir.
Qayıtdı əks tərəfə. Bir bax, iki bax, üç bax, dörd bax qaytardılar onu, qardaşlardır. Gəldi ki, halal eləmirəm. Niyə eləmirsən? Mən neyiniyim halal eləyirsən? Heç nə kör qızım, kar qızım, lal qızım, şikəs qızım. Almalısın. Alıram. Alıram bu. Bu bitişdəmi orada cavab verincə, dözərəm kara, kora, lala, şikəs. Gəldi, yeri yox. Hə, dözərəm. Gəldi valideyn, nə dedi? Sən nə danışsan? Nə kar, kör, lal, şikəs. Yox, ana, mümkün deyil. Mənə yox deməyin. Mən cəhənnəmdən qorxuram, Allahdan qorxuram. Yaşına bax, həddinə bax, Allahdan qorxmağına bax, bildin? Necə bunu əldə eləyib? Bunu necə əldə eləyib? Mümkündür. Fatimə Zəhra Salamələyhadan danışdıq. Cəmi cümlətani, mövlud ərəfələrdə xanımın, cəmi cümlətani 18 il ömr eləyib danışdıq da orada məsciddə. 18 il ömr eləyib, amma hara gəlib çıxıb bu xanım? Höccətdir. Söz deyir sözü höccətdir, baxır höccətdir. Əməl eləyir, höccətdir, sükut eləyir, höccətdir. Çünki məsumdur. Məsumun sözü də, əməli də, sükutu da nədir? Höccətdir. Mümkündür yəni. Nəsə, evləndirdilər. Evləndirdilər, girdi çayı gördü ki, nə kör, kar, laş, kez qayıtdı var. Səhvdir. Qızın atası da səhvdir. Kördü harama baxmayıb. Kardı haram eşitməyib. Laldı haram danışmayıb. Şikəsdi harama getməyib. Bildin, mən səni yoxlayırdım. Dünyaya gəldi, müqəddəslər də belə. Gəncəyə də. Bir almaya dişdən vurasan, qorxasan, hə? Nütfədən kim icad olar. Müqəddəslər də belə icad olar. Dəstəmaz alır, sütlər. Naməhrəmə baxmamağın hikməti nədir? Deyim də ona. Hı-hı. Yolla. Niyə icazı vermirlər? Məsələn, naməhrəmə baxma. İcazı vermirlər də. Da bilmirəm bunu indi. Da, hə? Yox, saxlama. Qoy, lazım olur. Hə? Naməhrəmə baxmamağın hikməti. Qur'an-ı Kerimdə Xudavəndi Mutaq buyurur ki, şeytan malınızda və övladınızda sizi ilə şərik olur. Ayı görmüşsünüz də? Şeytan insanla nə də şərik olur? Allah bəyan edir buranda. Övladınızda şərik olursunuz ilə. Övladınızda. Dünən dedim, küməyli. Küməyli ibn Ziyadı Nəxəi. Orada yarın son. Haris ibn Ziyadı Nəxəi. İki qərdəşdirlər. Biri küməyildi, Allah rəhmət eləsin. Biri Harisdi, Muaviyyənin yanında. Ustad buyurur ki, bunun hikməti nədir? Eyni ata, eyni ana, eyni yemək, eyni içmək. Bildiyin, biri küməyil, biri haris. Necə oldu bu? Deyir ki, bəs şeytan övladlarınızda sizi ilə şərikdir. Yaxşı şərikdir. Bu tərəfə. Naməhrəmə baxmağın burada nə əlaqəsi? Bildiyin, hikməti nədir? Deyir, naməhrəmə baxdım. Gecə gəldin evə, xanımla yatdın, o ki, baxmısan, beyinlə şeytan səyinə şərikdir. Üzüstürəm, onu canlandırırsan. Bəli, şeytan səyinlə orada şərikdir. Bildin, xətaya bax. Xəta. Sonra deyir ki, nədir? Ay, bu bala belə nöş oldu. Ay, bu uşaq nəş belə oldu. Bir dənədə də yarıba-yarı olar. Bir dənədə də yarıba-yarı olar. Ya şeytanı, ya da ilahi bir dənə şeytanı. Çox xətəli şeydir. Çox xətəli şeydir. Bunun üçün bir salava zikir edin. Allahümmə səllə alə Muhammed və Ali Muhammed. Bəli, vaxfiz ləhuma cənəhəz-zulli minəl-rəhməti və qur rəbbir həmxuma kəmə rəbbəyanı səğirə. Elə bir ki, kiçik rəbbidir bax olara. Sonra onların qucağında böyümsən, gəlib indi elə bir vaxta çatıb, qucağda gezdirilən vaxtlarıdır. Götür qucağında gezdir. İnsan iki dəfə qucağda gezdir. Bir dəfə uşaqda, bir dəfə qucağında. Bildim? Bir dəfə sən onun qucağında olmuşsan, indi də o sən o nədir? Qucağındadır. Şirin bəhsdəyəm, şəxiliyə bunu gəlmir, testiz ötürmək. Əril? Həm də suallar gəldi. Yox, ümumiyyət maralı gəl, çünki belə keçir, tez-tez ötürüləcək. Ötürüləcək, yəni. Ona görə də bir yerdə bəs, davam geçsin.
Yaxşı. Və rahmetullah və bərəkət. Allahumma salli ala Muhammad və ali Muhammad. Və acil fərəcə.